Ay bala, mənim də oğlumu gətirərdin. Çaş mənim də balam, ayaqsız, qolsuz gələrdi. Amma gələrdi. Eybi yox, mən ona baxardım. Şəhid anasını görməyə gələn Qazimiz ananın göz yaşları qarşısında çıxılmaz vəziyyətə düşdü. Hoş gelmişsin ay oğul, benim babamı da getireydin ay oğul. Bağışla ana, bağışla. Benim babamı keşke yaralı gereydi, bir kol kıçsız gereydi ana, bakan değildi bana. Kur'an hakkı bağışla ana. Abla sen ne eriksen, sende ne taktır var ay oğul. Bala, bala.